Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə şəhid övladları üçün bayram tədbiri təşkil edib. Tədbir dövlət xidmətinin Qobu qəsəbəsində yerləşən Mərkəzi Çağırış Məntəqəsi kompleksində baş tutub. Dövlət xidmətinin rəhbərliyinin iştirakı ilə keçirilən tədbirin əvvəlində şəhidlərin əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edilib və dövlət himni səsləndirilib. RTV xəbər verir ki, açılış mərasimində çıxış edən dövlət xidmətinin rəisi Mürsəl İbrahimov şəhidlərin qəhrəmanlığından, şücaətindən və qanları bahasına qazanılan qələbədən danışıb. Sizin valideynləriniz, Müzəffər Ali Baş Komandan Cənab İlham Əliyevin əmri ilə silaha sarılıb, vətən torpaqlarının müdafiəsində iştirak eləyib. Müharibənin çox qəddar qanunları var. Azadlıq, suverenlik və qələbə olduğu kimi təəssüf ki, vətən uğrunda şəhid olanlar da olur. Vətən uğrunda şəhidlik əsl qeyrət, hünər, şərəf və ləyaqət zirvəsidir. Məhz sizin valideynlərinizin şücaəti nəticəsində bugün Azərbaycanın ərazi bütövlüyü tam bərpa olunub. Rəsmi hissə bitdikdən sonra Şahinlər hərbi idman oyunlarında Sabunçu rayonu 67 saylı tam orta məktəbi təmsil edən kəşfiyyatçılar komandası uşaqları müxtəlif hərbi tapşırıqların icrasını nümayiş etdirib. Silahın sökülüb yığılması, darağın patronla doldurulub boşaldılması, səhra çadırının qurulması, yaralının zəhərli ərazidən çıxarılması, ilk tibbi yardımın göstərilməsi və s. Sonra isə uşaqlar komandalara bölünərək, özləri də bir neçə idman estafet oyunlarında iştirak ediblər. Oyunlar bitdikdən sonra şəhid övladlarına dövlət xidməti tərəfindən hədiyyələr və fəxri fərmanlar, həmçinin Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən hədiyyələr təqdim edilib. Tədbirin sonunda uşaqlar dövlət xidmətinin əməkdaşları ilə birgə sabit yeməkxanasında birgə nahar ediblər. Doğum günləri həmin günə təsadüf edən uşaqlarla birgə tortlar kəsilib.